Çoxlarınızın səbirsizliklə gözlədiyi Azərbaycanda analoğu olmayan qaydasız döyüş reality show artıq efirdədir. 15 şəkər döyüşçü, 10 namizəd və yalnız onlardan 5-i yaxın günlərdə Belarusiyanın Minsk şəhərində keçiriləcək qaydasız döyüş turnirinə vəsiqə əldə edəcəklər. Məhz bu vəsiqəni özlərinə təmin etmək üçün isə döyüşçülər bu günlər ərzində sizlərə təqdim edəcəyimiz döyüşlərdə döyüşəcəklər. Beləliklə də peşəkar döyüşçülərinin real həyat tərzi və məşq hazırlıqları ilə yaxından da tanış olmaq istəyirsinizsə, onda ekranlara biraz da yaxın əyləşin. Çünki qaydasız döyüş reality show artıq efirdədir. O deməkdir ki, saniyələr sonra biz sizə idmançıları təqdim edəcək, deyil mi Fərid? Elədir, indisə gəlin yaxından sizlərlə birlikdə, necə deyirlər, ekranlara daha yaxından əyləşin, çünki sizlərin hər birinizə 10 peşəkar idmançını daha yaxından təqdim edəcək. Gəl danışmayaq, çünki idmançılarımız buradadır və onları bura dəvət eləməyin vaxtıdır. Dəvət eləyək, daha ətraflı elə özlərindən biz öyrənəcəyik. Elə isə gəlin idmançılarımızı bura dəvət eləyək. İdmançılarımız buradadır. Hər kəs buradadır, deyil mi Fərid? Biz hər də yer tapaq. Gəl yanıma, gəl yanıma, gəl. Onlar biz, bax, burada dayanaq. Bəli. Biz sizin artıq bir ailəyə çevriləcəyik və burada sizinlə birgə baş verəcək ən maraqlı, ən gözəl hadisələri biz tamaşaçılarımıza çatdıracaq. Və mən istərdim ən əsas bir şəxs haqqında məlumat verim. Belə ki, o şəxsi güman edirəm ki, hər birimiz Azərbaycanlı hər bir kəs daha da yaxından tanınır. Çünki o, qaydasız döyüş üzrə dünya çempiona, beynəlxalq turnirlərin qalibi, cüdo və sambo üzrə idman ustası və nəhayət profesi qaydasız döyüş reality show-nun qalibi və məhz o reality show-nu Azərbaycanda reallaşdıran Şəhriyar Abbasov. Salam Şəhriyar müəllim, xoş gördük sizi, xoş gəlmişsiniz. Bax, hələ Fərid, özününkiləri nə tez alqışladılar. Biz bayaqdan danışırmız, alqışlar yoxdur burada. Amma inşallah. Xoş gördük sizi Şəhriyar müəllim. Mən çox istərdim ki, bu reality show haqqında bizə məlumat verəsiniz. Əvvəla. Bu reality show haqqında məlumat verəyim. 10 nəfər idmançı qoşulub bu idmana. Azərbaycanın hər bir bölgəsindən. Mən özüm də bu idmançı tam tanımıram. Bəzilərini tanıyıram. Amma hər bir kəsi ayrı olaraq da tanışdığım yoxdur. Sizinlə bir yerdə bizim bu insanlarla tanış olacaq. Və hər bir kəsə bu yarışda onlara uğurlar və burada yaşadığı müddətdə onları səbirli və təmkinli olmağı arzu edirəm. Əsas qarşıda olan yarışa hazırlaşmalar, burada udan idmançılar Belarusiyada profesi, qaydası döyüş üzrə profesi protiv Belarusiya qarşı-qarşıya gələcəklər, komanda Azərbaycan 5 nəfər, onluqdan 5 nəfər qaliblər orada iştirak edəcəklər və onlara uğurlar arzulayıram. Təşəkkür edirik. Deməli, biz hal-hazırda tanış olacaq. Yəni, sizdir, bizdir, siz də hələ onların çoxunu tanımırsınız və biz tanış olacaq idmançılarımızdan. Bizə çox xoş olacaq. Çünki Azərbaycanın bayrağını dönə-dönə bir çox dünya ölkələrində artıq yəqin ki, təmsil ediblər. Dönə-dönə dünya ölkələrində lap yüksəklərə qaldırıblar. Çox xoş olar onlarla tanış olmaq. Buyurun, söz sizindir. Bizi idmançılarla tanış edin. Bəli, mən başlayayım buradan. Təmraz, mən də ilk ona sizə kimi tanış olaram. Sizdən qabaq tanış olmuşam. Taley. Bu da kifayət qədər döyüşü və tanıdığım idmançıdır. Əhəd,
az müddət tanıyıram, birinci dəfə, yəni bu reality show-dan tanımışam. Valeh bizdə döyüşüb, ağır çəkildə döyüşüb, nailiyyət olan idmançıdır. Bir yerdə vuruşmuşuq, hətta mənə bir yerdə yarışda da olub. Orada da gözəl bir döyüş göstərib. Xamis Məmmədov kifayət qədər tanınmış idmançıdır. Bu qaydasız döyüşdə, hətta bu yaxınlarda provisi 76 kilonun çempion olub. Ona da uğurlar arz edirik. Bəxtiyar da həmçinin 70 kilogramda bizi təmsil edir. Kifayət qədər nailiyyətləri var, kifayət qədər təcrübəsi olan idmançıdır. Keçək burada. Abbasov Bəxtiyar. Temur birinci dəfə də iştirak edir, cüdaisti. Yəni tanıyıram. Natiq yenə də tanıyıram. Natiq də kifayət qədər təcrübəli idmançı demək olar. Birinci dəfədir tanış oluram. Çingiz də həmişə gələndən sonra adı Çingiz. Hər bir kəsə burada uğurlar arz edirəm. Hər bir kəsə mən də sizinlə bir yerdə tanış olacaq, bunlarla tanımıram. Və hər bir kəsə yaxşı tərəflərini göstərməsini və burada yaşamasını arz edirəm. Normal bir ailə kimi. Çünki mən sizə yüngül çəki dərəcəsində döyüşəcək idmançılarımız haqqında məlumat verəcəyəm. Odur ki, ilk əvvəl 70 kilogram çəki dərəcəsində döyüşəcək idmançılarımız. Əliyev Tale, 1981-ci il doğumu və Füzuli rayonunda anadan olubdur. 30 yaşı var. Pankrasyon üzrə dəfələrlə çempionatlarda çıxış edib. İlk əvvəl o pankrasyon üzrə sadəcə olaraq dostluq yarışında çıxış edib. Daha sonra isə pankrasyon üzrə Azərbaycan çempionatının qalibi olub. Daha sonra isə pankrasyon üzrə Azərbaycan ikincisi olubdur. Fighter now. The DJ give you the spin. Water right now the mic. Some solution right now the tension. Don't try to change. All right then. The girl will shake the bum bum. Sonra isə 70 kilogram çəki dərəcəsində döyüşəcək digər bir döyüşümüz isə Ərzumanov Bəxtiyardır. Ərzumanov Bəxtiyar 1984-cü ildə Qusar rayonunda anadan olub, 26 yaşı var. Belə ki, bir çox döyüşlərin qalibidir. Pankrasyon üzrə Dünya Kubokunun sahibi, digər bir tərəfdən isə Azərbaycanda. Pankrasyon üzrə keçirilən 2010-cu ilin Respublika çempionudur. Bundan əlavə demək olar ki, Ərzumanov Bəxtiyar keçirdiyi 5 döyüşdən yalnız 3 qələbə və 2 məğlubiyyətlə ayrılıb. Məşğul olduğu idman növü isə boks və cüdodur. Xüsusən də idmançılarımız. Elə bunu düşünərəkdən də biz idmançılarımızın əyləncəsinə çox maraqlı bir proyekt deyim. De. Proyekt saldıq. Yəni biz idmançılarımızla birgə Avto Kartik mərkəzinə getdik. Və ən maraqlısı o idi ki, hər çəki dərəcəsində döyüşəcək idmançılarımızı elə ikisini birdən bu Avto Kartikdə maşınlarla bərabər buraxdıq yarışa. Və diqqətlə izlədik. Schumacher. Schumacher.
Faunaya nəzər salsaq, görərik ki, yer üzündə insanların iki dostu var. Quruda yaşayan dörd ayaqlı dostlarımız itlər və suda isə delfinlər. Bunun üçün də döyüşçülərimizin delfinlərlə nə dərəcədə dost olduqlarını bilmək çox maraqlı olardı. Beləliklə də könül döyüşçülərimizlə birlikdə yorucu məşqlərdən sonra yollandıq Bakı delfinariyasına. Yollandıq ki, döyüşçülərimiz delfinlərlə biraz istirahət etsin. Sözsüz hər bir kəsin stres anında həkimə müraciət etmək çox vacibdir. Və əsasən də bizim döyüşçülərimiz, bəli, bizim məhz bu cəngavərlərimizi çox düşünüb daşınandan sonra, belə deyim, istirahət rasionuna həkim əlavə etdi. Daha doğrusu, psixoloq əlavə etdi ki, döyüş qabağı onların psixoloji anlarını yoxlasın və məsləhətlər versin. Hər vaxtınız xeyir. Mənim üçün çox şad oldu sizi burada görüşmək. Niyə görə? Ona görə ki, həmişə belə düşünürdü bizim cəmiyyətdəki idmançılar biraz görürsünüz bu inkişafdan, cəmiyyətin nailiyyətlərindən biraz geridə qalmış kimi belə bir təəssürat var idi də. Azərbaycanda, bütün dünyada belə deyil. Simboli hələ xüsusda bu psixologiya sahəsi niyə görə? Ona görə ki, hələ qədim Romada qladiatorlar, yəqin ki, onlar sizə bəllidir, tanışdı. O vaxtda həmin onların, onlar da idmançı idi də, öz dövrləri üçün. Və yaxud da olimpiya oyunları zaman. Onlarla da psixoloji məşğuliyyət olur. O dövrün o böyük filosofları, alimləri həmişə ruhən o idmançıları o döyüşlərə hazırlayıblar. İndi filmlər çəkirlər, bəlkə də baxmışsınız həmin qladiatorlar haqqında, olimpiya oyunları haqqında. Orada epizodik bəlkə də onun şahidi olursunuz ki, onların fiziki hazırlığı bəlkə də indi sizinki qədər deyil. İndi biz elə bilirik də o dövrdə belə güclü idilər, vuruşqan idilər. Amma əslində onlar gəlsələr, indi siz onlara hər birinə qalib gələ bilərsiniz. Ona görə ki, indiki hazırlıqla, o vaxtki hazırlıq eyni ola bilməz heç vaxt. Amma onların psixoloji hazırlığı o qədər o vaxt güclü hazırlayırdılar ki, onları. Hətta vəhşi heyvanlarla onlar döyüşə girirdilər. Nəinki qorxmurdular, onlar əvvəlcədən o ruhla girirdilər döyüşə ki, qalib gələcək. Və qalib gəlirdilər də. Niyə görə gəlirdilər? Çünki insanın psixoloji hazırlığı hər şey deməkdir. Bax, balaca bir eksperiment var. Tez-tez mən dərs dediyim universitetlərdə çalışan bunu göstərək tələbələrə. Bir insanın gözü qarşısında qaşığı qızdırırıq, qıpqırmızı qızana kimi çay qaşığını, ali çay qaşığını peçin üstündə, spirt lampasında qızdırırıq möhkəm. Sonra yaxınlaşdırırıq onun əlinə. Təbii ki, o əlini çəkmək istəyəndə biri tutur, saxlayır. Bu ara qarışanda o qaşığı dəyişib soyuq bir qaşıqla əvəz eləyəndə, o insanın əlinə toxunduranda bir sinə hadisə baş verir. Nəinki o adam o yananda nə hiss keçirdilər, yanığı hissi, ağrı hissi, hamısı olur. Hətta onun əlində suluq gəmələ gələrək yananda insan dərsində. Onların hamısı müşahidə olunur. Görün, indi insanın psixoloji münasibəti hadisədə nə qədər güclü bir şeydir ki, soyuq qaşıq insanın əlini yandırır. Niyə görə? Ona görə ki, onda o gözləyirdi ki, bu qaşıq istidir. Qaydasız sözü bizim gözümüzün qabağında fantastik filmlərdəki var, mincalar, o dünyadan gələn qəribə varlıqlar, ölüm-dirim döyüşləri, bir film var idi, Mortal Kombat o vaxtı. Onu bizim
asasiyası, yəni fikrimizdə birinci onu canlandırır. Amma əslində qaydasız döyüşün adı qaydasız döyüş. Mən düşünürəm ki, qaydasız döyüşün içində daxil olsa, orada o qədər qaydalar var ki, bəlkə şu qaydalı döyüşlərdə o qədər qayda yoxdur. Yəni burada birinci növbədə hər bir idmançının bir-birinə hörməti gəlir. Birinci növbədə indi siz onları məndən yaxşı bilirsiniz ki, peşə, hər bir peşənin özünün etikası var. Eləcə də idmançılarda da kimsə kiməsə qalib gəldisə, onu ələ salmaq, ya onu nəsə aşağılamaq bu yol verilməz bir haldır. Yəni bundan tutmuş, lap indi daha profesional qaydalara qədər. Qaydasız döyüşün adı qaydasız döyüşdür. Amma bütün bu qaydaların hamısına riayət edərək qalib gəlmək, hər bir insanın öz daxilindədir. Don't try to change. All right then, we go and shake the bomb bomb. Kimə hədiyyə eləyərdim? Bu şəraiti bizim üçün yaradan insana. İndi bəli başdan demək də düzgün deyil. Nə qədər güclü idmançı olsa da bir zərbəyə adam aşır. O deməklə alınmır. İndi ah da qismətdə nə varsa elə də olacaq inşallah. Yox, yox, heç bir problem çıxmayacaq. Biz yəni çöldə ola bilər, dost olarıq, lap yaxın qohum ola bilərik. Amma ringə girdik, hər şey qalır qırağda, biz rəqibik. Yəni bu hökmən belə olmalıdır, rəqibik.
Burada bizim təşkilatçılarımız bizim əyləncə mərkəzini apardı. Orada bowling oynadıq. Tir vurmağı ən çox sevirəm. Tir atmışıq. Gedib atmamışıq, getmişik. Delfinlərlə üzmüşük. Belə də. Hamısı çox yaxşı idi, xoşuma gəldi. Bütün əyləncələr mənim üçün hamısı xoş idi. Uşaqlar var idi ki, biraz münasibətim zəif idi. Yəni, heç eləsi var ki, tanımırdım. Amma onlarla indi lap daha yaxından tanış oldum. Döyüşçülərimiz neçə dəfə məşq edirlər və məşq edəndə ən çox siz onlara hansı təlimi öyrədirsiniz, nə yönəldici istiqamətlərdən verirsiniz? Gün ərzində biz iki dəfə planlaşdırırıq ki, məşq etsinlər, səhər məşqləri, axşam məşqləri. Sonra baxaq, lazım olsa əlavələrdə edirlər o məşqlərdə. Mən belə baxışam, hələ ki, kifayətdir ki. Ekranlara biraz da yaxın eləşin. Çünki qaydasız döyüş reality show artıq efirdədir.
xanımlar və cənablar. Artıq hər birimizin çoxdan gözlədiyi və həyəcan hissi ilə duyduğu bir an gəlib çatdı. Belə ki, qaydasız döyüş reality şounun 10 seçilmiş namizədi, 10 peşəkar döyüşçüsü yaxın vaxtlarda, yaxın dəqiqələrdə sizlərin hər birinizin qarşınızda bu döyüş ringində çıxış edib öz güclərini sınayacaqlar. Amma hələ ki döyüşümüzə start verməmişdən əvvəl bugünkü gecənin, bugünkü tədbirin təşkil olunmasında təşkilatçılara, xüsusən döyüşçülərimizin yüksək səviyyədə hazırlanmasına köməklik edən, yüksək səviyyədə təşkil edən beynəlxalq turnirlərin qalibi, M1 Grand Prix turnirinin qalibi, M1 brilliant üzüyünün sahibi, bundan savayı keçirilən 24 peşəkar beynəlxalq döyüşlərdən 23 qalibiyyət və yalnız bir texniki məğlubiyyəti olan və yaxınlarda Rusiyada Moskva şəhərində keçirilən M1 Mixed Fight döyüşündə ermənilər tərəfindən sevilən və dünya tərəfindən tanılan erməni peşəkar döyüşünü ikinci raundda ağrıdıcı fəndlə qalib gələn Şəhriyar Abbasov! Bu gürültülü alqışlar sizlər üçün. Və nəzərinizə çatdırmaq istəyərdik ki, Şəhriyar Abbasov bugünkü turnirin təşkil olunmasında onun rolu əvəzsizdir. Belə ki, xanımlar və cənablar, indi isə əsl qaydasız şov, qaydasız döyüş reality şounun döyüşçüləri sizlərin qarşınızda güclərini sınayacaqlar. Qarşılayın, 70 kilogram çəki dərəcəsində ringə dəvət olunurlar. Qırmızı künc sahibi, pankration üzrə Respublika çempionu, Dünya Kubokunun ikincisi, Talik Əliyev! Rəqibi, ringin göy künc sahibi, pankration üzrə Respublika çempionu, Dünya Kubokunun sahibi, Bəxtiyar Ərzimanov! Diva is a female version of a hustler.
Let me stay fast. I told you give me a minute and I'll be right back. 50 million around the world and... Xanımlar və cənablar, bugünkü döyüşdə vaxtından əvvəl təmiz qələbə ilə Göykünç sahibi Bəxtiyar Arzimanov qalib gəlir. Dəyərli tamaşaçılarımız, bax, bu günümüz də beləcə artıq gəlib başa çatır. Düşünürəm ki, gün ərzində bizim idmançılarımızın hər anı, hər dəqiqəsi, hər saniyəsi sizin üçün maraqlı oldu. Əgər bunu azacıq da olsa sizin üçün maraqlı edə bilmişiksə, özümüzü çox xoşbəxt sanırıq. Bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın. Sabahsı gündə yenidən görüşürüz.